Hər vaxtınız xeyir dəyərli izləyicilər. Məlumatınız olduğu kimi, Palmalı Şirkətlər Qrupunun rəhbəri Mübariz Mənsimov Türkiyədə FETÖ-terror təşkilatı ilə əlaqədar olaraq Mart ayının 17-sindən etibarən hüquq-mühafizə orqanları tərəfindən saxlanılmışdır. Mübariz Mənsimovun işi ilə bağlı məhkəmə sentyabr ayının 15-inə, yəni bugünə saxlanılmışdır. Qeyd edildiyi kimi, məhkəmə bugün baş tutmuşdur. Lakin, çox təəssüf ki, hələlik Mübariz Mənsimov sevənlərə xoş xəbər verə bilmirik. Çünki əlavə dəlillərin toplanması və sənədlərin məhkəməyə təqdim edilməsi üçün Mübariz Mənsimovun məhkəməsi 2020-ci ilin 9 dekabr tarixinə qədər uzadıldı. Əziz və dəyərli izləyicilər, bu xəbərin ön sıralara çıxması və Mübariz Mənsimov sevənlərin xəbərdar olması üçün xəbəri like etməniz xahiş olunur. Yeri gəlmişkən diqqətinizə çatdırım ki, baş verən hadisəni deyil, xəbərin daha çox yayılması və Azərbaycan xalqının Mübariz Mənsimovun arxasında olduğunu bildirmək üçün xəbərin daha çox izləyiciyə çatdırılması şərtdir. Azərbaycanın dövlət büdcəsi üçün illik maliyyə yükü 35 milyon manatdan artıq olan 7000-dən çox saxta əllik təyinatı ləğv edilib. Fed.az xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babaya deyib. Ümumilikdə 7000-dən çox saxta əllik ləğv edilib və onların illik dövlət büdcəsi üçün maliyyə yükü 35 milyon manatdan artıq idi. Bu, hər il davam edən, təkrarlanan ödənişlərdir. Ümumilikdə 7000 şəxsə 20 illik dövr ərzində 700 milyon ödəniş həyata keçiriləcəkdir ki, bunun qarşısı alınıb. Saxta əllik problemi tək Azərbaycanda deyil, ən inkişaf etmiş ölkələrdə belə əllik təyin edilərkən 10%-ə qədər yanlışlıq olması faktları ilə rastlaşırıq. Ona görə də mütəmadi olaraq müxtəlif meyarlar üzərindən monitorinqlər, qiymətləndirmələr aparılacaq, deyə nazir bildirib. Sahil Babayev onu da əlavə edib ki, bu yaxınlarda nazirlik baş prokurorluqla birgə daxil olan məlumat əsasında əməliyyat tədbirləri həyata keçirib və maddi maraq müqabilində əllik təyinatı verməyə çalışan həm xəstəxana, həm də tibbi sosial ekspertiza personalı ilə bağlı ən sərt şəkildə tədbirlər görüldü. Yəni, araşdırmalarımız elektron sistemlər üzərindən aparılır, çünki bu zaman bir çox əllik növləri var ki, onlar vətəndaşı əmək qabiliyyətsiz edir və biz elektron sistemlər üzərindən onların fərdi məlumatlarını gördükdə onlarla bağlı araşdırma aparılır. Eyni zamanda Səhiyyə Nazirliyi, İzbari Tibbi Sığorta Agentliyi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi digər şikayətlər əsasında problemləri aradan qaldırmağa çalışır. Videoya keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, kanala abunə olun və maksimum sayda videoları bəyənin. Prezident İlham Əliyev Bakı şəhərinin Pirallahı rayon ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Bakı şəhərinin Pirallahı rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündən avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 1,4 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri Sfer Az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda Livan ermənilərini yerləşdirməsinin ardınca PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu deyib. Onun fikrincə, İrəvanın PKK terrorçularına qucaq açması tamamilə gözlənilendi. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. İllər uzun PKK ilə erməni terrorçu asılı təşkilatı arasında ittifaq olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib. İvandakı bazalarda bilgi təlimlər keçiblər. Digər tərəfdən, hazırda Suriya və İraqda PKK-nın vəziyyəti ağırlaşır. Türkiyə ordusu PKK qüvvələrinə sarsıdıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK terrorçularının bir hissəsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçürülməsini istəyə bilər. Onların düşüncəsinə görə indiki vəziyyətdə təhlükəsiz yer məhz Azərbaycanın işğal altındakı rayonları ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olur, həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarından qorumuş olurlar.
bu prosesin başlanması mümkündür. Həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Şahinoğlu bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Necə ki, Livandan ermənilərin işğal olunmuş torpaqlarımıza köçürüldüyü barədə məsələ qaldırsaq da, beynəlxalq qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadı. Ekspertin fikrincə, belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara da başlaya bilərik. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ixtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlıq Qarabağda yerləşməklə həm burada ermənilərə təlimlər keçəcək, həm də erməniləri qorunmağa, Azərbaycana qarşı təxribatlar həyata keçirməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birliyinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısını heç nə ala bilməz. Azərbaycan-Ermənistan sərhədinin Tovuz rayonu istiqamətində qoşunların təmas xəttində yeni mövqe döyüşləri baş verib. Virtualaz.org xəbər verir ki, Ermənistan ordusunun kiçik serjantı, müqavilə əsasında xidmət edən Ovik Tamazyan bugün sentyabrın 16-sında baş vermiş atışmada öldürülüb. Ermənistan Müdafiə Nazirliyi onun qəlpə və güllə yaraları aldığını bildirir. Xatırladaq ki, bundan əvvəl sentyabrın 14-də Ermənistan ordusunun Tovuz istiqamətində həyata keçirdiyi təcavüz nəticəsində Azərbaycan ordusunun gizri yaralanmışdı. Zakir Həsənov orduya əmr verdi. Sentyabrın 16-sında Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində Birlik Birləşmə Əlahiddə Hərbi Hissə Komandirlərinin və Xüsusi Təyinatlı Hərbi Təhsil Məsələləri Rəislərinin ideoloji iş və mənəvi-psixoloji təminat üzrə müavinləri ilə görüşüb. Konkret AS xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Əvvəlcə Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin və ölkəmizin ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Müdafiə Naziri cari ilin ötən dövründə döyüş hazırlığı və mənəvi-psixoloji təminat sahəsində fəaliyyətlərin təhlilini aparıb. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin ordu quruculuğuna xüsusi diqqət göstərdiyini qeyd edən Müdafiə Naziri Silahlı Qüvvələrin Ali Baş Komandanının ordumuz qarşısında qoyduğu tapşırıqları görüş iştirakçılarına çatdırıb. Cəbhədəki son vəziyyətə toxunan Müdafiə Naziri şəxsi heyətin döyüş hazırlığını və ayıqsayıqlığını yüksək səviyyədə saxlamağı, eləcə də Ermənistan Silahlı Qüvvələrinin müxtəlif istiqamətlərdə törədə biləcəyi geniş miqyaslı təxribatların qarşısının dərhal və qətiyyətlə alınmasını əmr edib. Azərbaycan xalqının ordu inamının güclü olduğunu xatırladan nazir torpaqlarımızın işğaldan azad edilməsi naminə müqəddəs vəzifənin yerinə yetirməsinə əskərdən generala dək hər bir hərbi qulluqçunun hazır olduğunu bildirib. Orduda həyata keçirilən döyüş hazırlığı tədbirləri, bölmələrin təminat və təchizatı, eləcə də döyüş qabiliyyətinin artırılması məsələlərini diqqətə çatdıran Müdafiə Naziri həmçinin tərbiyəvi işin planlı şəkildə aparılması, qoşunların döyüş tapşırıqlarını yerinə yetirməyə daim hazır olmaları üçün ideoloji iş və mənəvi-psixoloji təminatın daha da gücləndirilməsi ilə bağlı vəzifəli şəxslərə konkret tapşırıq. Bakıda xəyanət edən qızın nişanlısı dəniz kənarında videoya çəkib. Bu barədə sosial şəbəkələrdə video görüntü yayılıb. Videoda oğlan gənc qızı əxlaqsızlıqda günahlandırır. O nişanlısını xəyanətə görə cəzalandırmaq istəyib. Oğlan onun diz çökdürüb və məcbur edib ki, qız özünə əxlaqsız desin. Hüquq mühafizə orqanlarından bildirilib ki, bu barədə məlumatları yoxdur. Video yayılandan sonra araşdırmalara başlanılıb. Qeyd edək ki, bu haqda ilk məlumatı redaktor AS paylaşıb. Başımı qaldır. Başımı qaldır Fatma. Başımı qaldır az. Başımı qaldır. Başımı qaldır. Başımı qaldır. Başımı qaldır. Dinə mən g***. Başımı qaldır. Başımı qaldır. Dinən başımı qaldır. Başımı qaldır. Başımı qaldır. Başımı qaldır. Əlbi seç üzündən.